Tədqiqatçılar 2,8 milyon dollar qrant qazanıb, vaxtından əvvəl doğuşun ekoloji səbəblərini öyrənəcəklər. Yeni qrant Wayne Dövlət Universitetinin tədqiqatçılarına bakterial infeksiyalar, onların həssaslığını artıran ətraf mühit amilləri və vaxtından əvvəl doğuş riski arasındakı əlaqəni öyrənməyə kömək edəcək. Amerika Birləşmiş Ştatları Milli Sağlamlıq İnstitutlarının Ətraf Mühitin Sağlamlığı Elmləri Milli İnstitutundan faz infeksiya ilə bağlı erkən doğuşa həssaslığı artırır adlı 5 illik 2,8 milyon ABŞ dolları məbləğində qrant layihə Wayne State Universitetinin tibb üzrə fəlsəfə doktoru Michelle Petriello tərəfindən idarə olunacaq. Petriello ümid edir ki, komandanın tədqiqatı vaxtından əvvəl doğuşa cavabdeh olan kritik yolları müəyyən edəcək və çirkləndirici maddələrə məruz qalmayla mənfi doğum nəticələri arasında səbəb-nəticə əlaqəsi quracaq. Petriello və həmkarları fərz edir ki, PFAS infeksiyaları körpələrin çox erkən doğulmasına və potensial olaraq sağlamlıq və ya sağlamlıqla bağlı ciddi problemlərə, hətta ölümə səbəb olur. Bizi plasentanın infeksiyalara necə reaksiya verməsi maraqlandırır. Lakin bəzi qadınların ətraf mühitdəki dəyişikliklərə reaksiya verməsi, digərlərinin isə reaksiya verməməsi həmişə bizim üçün problem olub. Bəzilərində COVID zamanı ciddi fəsadlar olub, bəziləri isə ümumiyyətlə təsirlənməyib. Məhz bu cavabsız sualları aradan qaldırmaq üçün tədqiqat cəmiyyət üçün çox əhəmiyyətlidir deyə Michelle Petriello bildirib.